Son zamanlar insanlarımız, xüsusən də paytaxt sakinləri nəqliyyat vasitəsi kimi velosipedlərdən daha çox istifadə etməyə başlayıblar. Amma çox təəssüflər olsun ki, Bakıda hələ də velosiped yolları yoxdur. Bu isə son dövrlərdə iki velosipedçinin qəzada həyatını itirməsi ilə nəticələndi. Velosipedlərdən istifadə ilə bağlı mühüm məsələ yolda velosipedlə hərəkətin qaydalarıdır. Bu qaydalar da həm yol hərəkəti haqqında qanunda, həm də beynəlxalq qanunvericilikdə təsbit olunub. Bu zaman velosipedin də nəqliyyat vasitəsi olması, lakin avtomobildən əhəmiyyətli dərəcədə fərqlənməsi, habelə müəyyən hallarda piyadalar üçün təhlükələr doğura biləcəyi nəzərə alınıb. Nəqliyyat məsələləri üzrə ekspert Ərşad Hüseynov açıqlamasında bu sahədə çox ciddi problemlərin olduğunu bildirdi. Bizim ölkəmizdə velosipedlərin hərəkətinə bağlı infrastruktur problemi var. Yəni infrastruktur o deməkdir ki, bizim ölkəmizin yollarına baxsaq, şəbəkələşmiş velosiped yolları və hətta velosiped zolaqları yoxdur. Belə epizodik orada, burada, məsələn, Sumqayıt şəhərində bir yerdə var, Bakı şəhərində bir-iki yerdə, məsələn, Gəncədə bir yerdə, qısa məsafələrdə. Amma şəbəkələşmiş velosiped zolaqları və yaxud da şəbəkələşmiş velosiped yolları. Yəni, bu o deməkdir ki, məsələn, heç olmasa şəhərin bir başından o biri başına apara bilən velosiped yolu olsun. Bu yoxdur. Bunun da əsas səbəbi odur ki, hələ ki Azərbaycanda velosiped nəqliyyat növü kimi çox az istifadə olunur. Bunlar daha çox idman aləti kimi və yaxud da uşaqlar üçün əyləncə vasitəsi kimi istifadə olunurlar. Hələ ki, bir yerdən başqa yerə, real yer dəyişmə vasitəsi olaraq velosipeddən bizim əhalimiz çox cüzi istifadə edir. Yəni, ta ki, səhər işə geçsin, alış-verişə geçsin velosipedindən, belə adamlar tək düşdür. Amma bunu artırmaq lazımdır, populyarlaşdırmaq lazımdır və ilk növbədə yol hərəkəti haqqında qanunu dəyişə eləyərək velosiped zolaqlarını, velosiped yollarının təşkili ilə bağlı müddəaları gətirmək lazımdır milli qanunvericiyə. Daha sonra da bizim ölkəmizin ərazisində bunu real olaraq həyata keçirib yaratmaq lazımdır. Velosipedlərin hərəkətinə bağlı yol hərəkəti haqqında qanunda müəyyən müddəalar var. Yol hərəkəti haqqında qanun 46-cı maddəsində təsbit olunub velosipedlərin hərəkəti və həmin normada yol hərəkəti haqqında Viyana konvensiyasını, yəni beynəlxalq konvensiyadan götürüb velosipedçilər üçün yol hərəkəti qaydaları digər nəqliyyat vasitələri üçün olan hərəkət qaydalarından müəyyən dərəcədə fərqlənir, amma ümumi normalar da var. Ümumi normalar ibarət ki, velosipeddə nəqliyyat vasitəsidir. Ümumi nəqliyyat vasitələrinə aid olan bütün yol nişanları velosipedə də aiddir. Ümumi nəqliyyat vasitələri, yəni fərqləndirilməmiş. Məsələn, elə yol nişanları var ki, məsələn, ancaq traktor aiddir, avtobus aiddir, minik avtomobilinə aiddir. Bunlar çıxmaq şərti ilə ümumi yol nişanları, məsələn, giriş qadağandır, o velosipedə də aiddir. Burdan sağa dönmək olmaz, o velosipedə də aiddir. Məsəl üçün, svetofor, məsələn, ümumi nəqliyyat svetoforları eyni zamanda svetofor velosipedçilərə də aiddir. Onlar da hərəkət vaxtı svetoforun tələblərinə uyğun davranmalıdırlar. Yəni, qırmızı ışıqda dayandılar, sarı ışıqda gözlədilər, yaxşı ışıqda deyək ki, hərəkətlərini davam elədilər. Sonra velosipedlər üçün xüsusi qaydalar var ki, velosipedlər, əgər velosiped zolağı varsa, velosiped zolağı ilə, velosiped yolu varsa, həmin yerindən hərəkət eləməlidirlər. Bunların heç biri yoxdursa, yolun ancaq yalnız sağ tərəfi ilə, ən sağ kənarı ilə özdür. Yəni, hərəkət hissəsi lap kənarına yaxın hərəkət eləməlidirlər. Yol çiniləri varsa, yəni yaşayış məntəqələrinin kənarlarında bu olur. Yol çini olarsa, yəni yolun hərəkət hissəsinin kənarında belə bir ərazidir, bir sahədir. Onda yol çini ilə də hərəkət edə bilərlər, amma bu zaman piyadalara mani olmamalıdır. Yəni orada piyadaların hərəkətinə üstünlük verilir. Əgər velosiped xüsusi zolaq, xüsusi yolu yoxdursa, yolda yalnız bir zərgənin hərəkət eləməlidirlər. Özdə nəqliyyat axınının istiqamətində. Və çox sadə, yəni təhlükəsiz tələblərinə uyğun olan, saz vəziyyətdə olan velosipeddən istifadə eləməlidirlər. Velosipedlə yolda hərəkətinin əsas elementlərindən biri istifadə olunan velosipedin qanunvericilikdə nəzərdə tutulan qaydada təchiz edilməsidir. Bugün Bakı küçələrində və ölkəmizin digər yerlərində velosipedlə hərəkət kifayət qədər təhlükəlidir. Bəs şəhər sakinləri velosipeddən minik vasitəsi kimi istifadə edirlərmi? Hal-hazırda eləmirəm, amma vaxtilə çox istifadə eləmişəm. Ən əsası odur ki, insanların sağlamlığı üçün ən gözəl minik vasitəsidir. Amma bizdə bir o qədər bəzi yerlərdə elə velosipeddən istifadə eləmək üçün yollar yoxdur da. Olsa lap yaxşı olardı. Elə bilirəm ki, bütün cavanlar istifadə eləyər. Hamıya da məsləhət görərdim ki, istifadə eləsinlər. Nəinki qeyri işlərlə məşğul olmaqdansa, velosiped sürmək, idmanla məşğul olmaq onların sağlamlığı üçün daha xeyirli, sərfəli olar. Mən istifadə edərdim. Vaxtında istifadə eləməmişəm, indi də bu yaşım keçib, mən də utanıram.
Əgər bizdə velosipeddən istifadə eləsəydilər, mən eləyərdim. Velosiped sağlamlıqdır. İnsan üçün, cavanlar üçün çox böyük sağlamlıq mənbəyidir. İstifadə eləmək lazımdır. Bizim şəhərdə nəsə velosipeddən istifadə eləyənə pis baxırlar, yaxşı baxmırlar. Bizdə yol da, imkan da, şərait də yoxdur velosiped sürtmək. Yaxşı olar ki, velosiped sürmək üçün yer şərait yaradarlar. Cavanları təbliğat apararlar ki, velosipeddən istifadə eləsin. Çox gözəl minik vasitəsidir və gələcəkdə də onun gələcəyi var. Yəqin ki, bizim şəhərdə də ondan istifadə eləyəcəklər. Cavanlara məsləhət görərdim ki, velosipeddən istifadə eləsin. Maşından yox, velosipeddən istifadə eləsinlər. Bəli, etmişəm vaxtı ki, yəni sağlamlıqdır, məsləhət görürəm, çox insana istifadə eləsinlər. Yəni oturmaqdansa yaxşıdır, yəni velosiped sürmək. Sizdə yəni, şərait sağlam. Yaxşıdır mı Bakı küçələrində belə şərait? Yolda şərait yoxdur sürməyə, amma yəni parklarda və s. başqa yerlərdə yaxşı şərait var. Yəni, idman kimi, sağlamlıq kimi yaxşıdır velosiped sürmək. Yəni, bəzi ölkələr kimi deyil də bizdə şərait yaradılmıyor velosiped üçün yollar və s. Amma yəni, neyini məcburuq da. Yolda da olmasa parkda falan sürə bilər. Xeyr, amma ürəyim istəyərdi ki, istifadə eləyəm. Çox xoşlayıram velosiped sürməyə. Bakı yolları sərfələdirmi? Xeyr, ona Bakının yollarında mən elə bir şərait görmürəm ki, velosipeddə sürmək mümkün olsun. Amma istəyərdim ki, elə bir şərait yaratsın dövlət tərəfindən. Olsa çox gözəl olardı. Şəxsən özümdə istifadə eləyərdim. Rahatdır mı velosipeddə istifadə eləmək? Hə, yaxşıdır. Yol təmizdir. Belə şişkən tatlı deyil də. Belə. Yollara nətərdir? Maşına yol verirmi? Verir, verir. Öz yol hərəkət qaydanı riayət edirsən, yəni işıqorda və s. Hə, saxlayırır hərdən. Hə, hərdən? Hə. Okey, belə saxlayan zad olmur ki, yəni problem zad yaran olmur ki? Yox. Yəni qəzə şəraiti törətməmsən ki, indiyə kim bundan? Nə məsələt görsən VSV sürənlərə? Mən? Belə deyəm ki, də. Nə verim? Yəni nəyə riayət eləsinlər VSV sürənlə, nəyə fikir versinlər? Fikir eləsinlər uşağa da. Uşaqlara? Hə. Belə var, vəhşisi məsələdirlər, belə birdən vurulur uşağı, belə şey olur. Bakı yollarında VSV sürmək rahatdır mı sizcə? Baxırıq yerinə də, mənim qıraqlarından nə var deyilən, amma belə ortalığından xeyir, təhlükəl. Sürücə amanəti eləyirmi sizcə, yəni başqa minik məsələ olan insanlar? O eləyən də olur, eləməyən də. Mən baxdığını yoxdur, belə gəlsən, görsən baxmır. Yol hərəkət qaydalarına riayət edirsinizmi? Bəli, bəli, eləyəm, əlbəttə qəza şəraiti öyrətmə. Sizə əlverişlidir bu, yəni obusu maşına baxanda? Bəli, bəli. Yəni, avtobusdan çox bundan istifadə etsin, yəqin ki? Bəli. İşə gəlib gəlmək filan? İşə gəlib gəlmək yox, belə yəni iş yerində əsasən. İdman kimi istifadə etsin? Bəli.